Salam uşaqlar. Bu gün səhifə 36-da 2-ci dərsi izah eləyəcəm. Uh, listen to. Dərs 2. Read and listen. Oxuyun və dinləyin. I want to wear chef. Want isə məyə to, to be olmaq, chef uh, yəni aşpaz deməkdir. Good you can practice today. Yaxşı sən bu gün təcrübə edə bilərsən, məşq edə bilərsən. Yəni good yaxşı, can bacarmaq, edə bilmək, practice məşq etmək, çalışmaq, təcrübədən keçirmək deməyidir. Today bu gün. İkinci şəkil başa. What do you want to be Lucy and Alex? Ə, Lucy və Alex siz nə olmaq istəyirsiniz? Yəni hansı peşəyə yiyələnmək istəyirsiniz? Hansı ə, sənətə ə, sahib olmaq istəyirsiniz I like dancing I want to be a dancer Mən rəqs etməyi xoşlayıram mən rəqqas olmaq istəyirəm like xoşlamaqdır dancing rəqs etmək a dancer rəqqas I don't want to be a dancer I want to be a scientist Mən rəqqas olmaq istəmirəm I uh, man, alim olmaq istəyirəm. Scientist alim deməkdir. Növbətə şəkil baxaq. I want to be a pilot. Mən pilot olmaq istəyirəm. What about you, Leo? Bəs sən uh, Leo? Bəsən uh, hansı peşə? Hansı? Uh, Leo də deyir ki, I want to be an artist. Mən artist olmaq istəyirəm. Şəkil çəkmək əyləncəlidir. Uh, I want to be a singer or an artist. Ə, mən müğəni yaxud da aktyor olacam. Where is Cody? Cody hardadır? I want to eat. Mən yemək yemək istəyirəm və keçək əvvəlki səhifədəki tapşırıqçiyə. Find and say tapın və söyləyin. Zen listen and echo. Daha sonra sonra dinləyin və təkrarlayın. Birinci nümunə üçün verilə şəkildə demə açpas şəkildə açpas sözü nə demə İngilisində sheep. Həmin sözdə yazılıb. İkinci də də görürük ki, musiqi notları verililib. Hey, mikrofonla qız oxuyur. Bu nə olar? Müğənnidir. Singer. 3-cü professor alim şəkli verilib, verilib. Bu hansı olar? Alim olar. Scientist. Şəkillərdə də həmin sözləri biz dialoqları oxuyarcıq. Artıq o sözləri öyrəndik. 4-cüdə görək ki, şəkil çəkmək verilib. O hansı idi? Artist ə 5-ci də görürük ki, rəqs edən ə, qız şəkli verilib, o nə idi? Dance. 6-cıda isə aktyorluq ayırçəsi verilib, actə. Və keçək 4-cü tapşırığa. 4-cü tapşırıqda deyir ki, grammar match, grammatik yoxlama, match uyğunlaşdırın deməyidir. What do you want to be? Bax bu ə, sualı kim verirdə? Kim deyirdə? şəkildə oxumuşuq. Yanımıza salaq xatırlayaq. C bəndindəki qız soruşurdu. Lucy and Alex-dən I don't want to be a dancer. Mən rəqqas olmaq istəmirəm. Mən alim olmaq istəyirəm. Bu sözü kim deyirdi? Bax, oğlan deyirdi. I want to be a pilot. Bax indicə şəkildə də oxuduğumuz həmin qız deyirdi. Mən pilot olmaq istəyirəm. Bəs sən, Leo? Ha, bu da burdan belə. 5-ci tapşırığı. Listen and cheer. Dinləyin və əl çalın. What do you want to be? Ə sən nə olmaq istəyirsən? I don't want to be a chef. Mən şef olmaq, a, aşpaz olmaq istəmirəm. I want to be a pilot. Mən pilot olmaq istəyirəm. Bu günlük bu qədər uşaqlar.